Ya Allah. Bir dəfə dostlarımızla parkda oturmuşuq. Bizim qonşu stolda rus dillilər geniş stol açıblar. Az gün qeyri edirlər. Elə danışırlar ki, ağız deyən qulaq işitmir. Və biz bu qonşu stolda söhbət eləmək imkanı tapırıq. Dostlarıma deyirəm ki, bədirsiniz. Ruslar mədəni xalqdırlar. İctimai münasibətlərə diqqət edirlər. İndi bundan keçim demem bu deyil. Səbəb bundan gelir ki, Ruslarda olan xarakter, xislət və xasiyyətlər biz Azərbaycanlı rus dillilərə sirayət edir. Və nə oldu? Bə sən deyirdin ki, Rusların nə dəxli var bizə? Biz ayrı, onlar ayrı, biz Azərbaycanlı, onlar Ruslardırlar. Məsələ burasındadır ki, Ruslarda olan o şeylər biz Rus dili Azərbaycanlara sirayət edir.